amansızlığına, qəddarlığına görə bəşər tarixinə qanlı iz salan, təkcə Azərbaycan xalqına deyil, bütün insanlığa qarşı yönələn Xocalı qətliamından bizi 27 il ayırır. Qətliamın il dönümü ilə bağlı silsilə tədbirlər keçirilir. Sumqayıt şəhər 1 nömrəli xəstəxananın və 3 nömrəli poliklinikanın təşkilatçılığı ilə keçirilən tədbirdə əvvəlcə Xocalı faciəsi qurbanlarının əziz xatirəsi 1 dəqiqəli sükutla yad edilib. 1 nömrəli xəstəxananın baş həkimi Nazim Hüseyn Quliyev çıxış edərək 1992-ci il fevralın 25-dən 26-sına keçən gecə erməni qəsbkarları tərəfindən Azərbaycanın Xocalı şəhərində törədilən insanlığa sığmayan faciə barədə söz açıb. Xocalı soyqırımının dünyada tanıdılmasında Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyevanın apardığı Xocalıya Ədalət kampaniyasından danışılıb. Digər çıxış edənlər də vurğulayıblar ki, Azərbaycan xalqı 200 il ərzində erməni milləti şovnistlərin davamlı olaraq təmizləmə, soyqırım siyasətinə məruz qalıblar. Qeyd olunub ki, Xocalı soyqırımına dünya səviyyəsində siyasi hüquqi qiymət verilməsində Ulu Öndər Heydər Əliyevin əvəzsiz rolu danılmazdır. 20-ci əsrin ən qanlı və dəhşətli cinayətlərindən biri olan Xocalı soyqırımının dünya dövlətləri tərəfindən tanınmasında, soyqırım kimi qəbul olunmasında, ona siyasi qiymət verilməsi istiqamətində Prezident İlham Əliyevin rəhbərliyi altında dövlətimiz tərəfindən mühüm işlər aparılır. Şəmsdan Fikrətli, Elbrus İsmailov, Dünya TV.